Bəzi VAZ markalı avtomobillərin sürücüləri sükan çəmbərini dəyişərək Fiat markalı maşına aid sükan çəmbərini quraşdırırlar. Bunu aşkar edən yol polisləri bir çox hallarda sürücünü cərmələyir. Bu dəyişikliyə görə sürücünün cərmələnməsi düzgündürmü? Avtosferas xəbər verir ki, yol hərəkəti haqqında qanunun bir saylı əlavəsinin ikinci hissəsində sükan idarə mexanizmindəki nasazlıqdan və həmin mexanizmdə konstruksiyada nəzərdə tutulmayan dəyişikliyin qadağan olunmasından söhbət gedib. Sükan çəmbəri özlüyündə sükan idarə mexanizminə aid detal deyil. Onun funksiyası sadəcə təkərləri sağa və sola çevirməkdən ibarətdir. Sükan idarə mexanizmi dedikdə sükan çəmbərinin bərkidildiyi hissədən təkərlərə kimi olan hissə nəzərdə tutulur. Sükan çəmbərini çıxarıb başqa bir çəmbər qoyanda da avtomobilin təkərlərini əvvəlki qaydada çevirir. Yəni onun dəyişməsi sükan idarə mexanizminə heç bir təsir göstərmir. Bu səbəbdən də Fiat adlanan sükan çəmbərinin digər VAZ markalı avtomobilə quraşdırılması nə normativ tələblər pozmaqla avadanlığın quraşdırılması, nə də ki sükan idarə mexanizminin dəyişdirilməsi kimi qiymətləndirilə bilməz. Sükan çəmbərinin dairəvi formada olması onun istismara yararlı olmasına kifayət edir. Nərmin Əkbər, Avtosferas.